Ha yaşlı olur. Çıxmıram. Mənim işim xadəmdən çıxmır. Sizi çəkməliyəm. Çəkməliyəm. Görürsüz, Şamaxıdıyam, icradıyam. İç kökündədir. Bütün icra işçiləri mən döyübəmiş. Bütün icra işçiləri, bax, yuxarıda Babək var. Babək də adam, bax, qardaş, deyə məni təkliyib döyüblər. Şamaxın icrasında, bax, nay cəmaat. Görün Şamaxın icrası nə gündür ki, cəmaatı döyürlər. Bax, bunlar hamısı icranın işçiləridir, baxın. Bax, bunlar hamısı icranın işçiləridir. Bax, bu da Şamax icra hakimiyyəti, icracısı. Bizi döyürlər, baxın. Baxın. Baba bu de burada. Ay millet. Eşidin kulağı olsun. Şamaxıda öz başınasılıqdır. İcraba. Anamın bak kolun kırıblar. Anamın kolun kırıblar. Baba çatı adam var. Bizi pis günə qoyublar. Sizə ay cəmaat. Paylaşırdan biz sana artık da xahiş edelim. Bunu çox adam paylaşır. Bütün daxili işlər orqanına, bütün prezidentimizə geçsin, çıxsın ki. Şamaxının icrası belə bir qudurğanlıq eləyir. Babək attı burada icraçısı var ve onun yanında olan adamlar. Hamısı. Qanı sümürürlər. Anam baba anamı baba. Gibi gələnlərində. Anamı.